Nəvətin anlatılmaz. Azərbaycan, Rus, Türk, İngiliz, Ərəb, Alman dillərini mükəmməl bilən. Sahəsi üzrə bir çox kurs almış. Hazırda Mərkəzin Elçilər Xəstəxanasında çalışan həkim ama ginekoloq Rauf Bağırlı. Buyursun almışlarınızla səhnəyə. Hoş geldiniz. Buyurun Rauf Bey. Bütün iştirakçıları salamlayıram ve təbrik edirəm. Bu güzel tədbirin təşkilatçılarına da təşəkkürümü bildirirəm. Bugünkü mükafat sözsüz ki, bizi bundan sonra insanların sağlamlığı yolunda, uğrunda daha da əzimkarlıq göstərməyə vadar edir. Və mən arzulayıram ki, bundan sonra da ölkəmizdə səhiyyənin inkişafı daha da sürətli geçsin və Azərbaycan həkimlərinin adi dünyada daha və daha çox tanınsın. Mütləq, təşəkkürlər, sizin işinizdə uğurlar arzulayıram. Almışlar zəhmət olmasa.